buradan seslenirim o medala göre dövüşüsüz diyen oğlanlara. Medala göre dövüşmem Gagulya. Nazim'in balası, hansı bez imkanı olan, dövüşdə olmayan oğlan benim medalımı takır hazırdır sinəsinə. Halbuki o medala layık olan biz idi. Başa üstü ne demek istedim sana? Yani hal-hazırda mən şikayet eləməm. Sadəcə mən haqqımı tələb eləyəm ki, mənim haqqımın arxasına keçməyin. Mənim haqqımın arxasına keçməyin. Şəhid anasının oğlu şəhid olub, şəhid deyə adı verilməyib. Hansı səbəbə haqq itirilib. Bu torpağı kasıblar aldı, imkanlar yox kardeşim. Onun için biz corabımız solub, corabımızı sıxıb, yaş batinqanı giyinəndə sən isti yerində isti sahibisi bir yorğanın altı gibi yatırdın. Onun için başından böyük danışma. Mən haqqımı tələb eləyəm. Haqqıma görə də mənə sənəyən oğlan gəlsin.